İsimlərin morfoloji quruluşu ilə bağlı olan testlərin izahını verəcəm. İlk sualdan başlayaq. Choose the line of compound nouns. Mürəkkəb isimlər cərgəsini istəyir. A variantına baxırıq. Appointment. Ment şəkilçidir. Yəni bu söz düzəltmədir. Bu səbəbdən A-nı çıxırıq. B variantına baxırıq. Development. Yenidən ment şəkilçidir. B-ni də çıxdıq. C variantına baxırıq. Agreement. Düzəltmə söz. C-ni də çıxdıq. D variantına baxıram. Toothbrush. Motherland. Hər ikisi iki sözün birləşməsindən yaranan mürəkkəb sözdür. Deməli doğru cavabım D-dir. Y variantına baxıram. Neighborhood. Hood şəkilçidir. Yəni bu söz düzəltmədir. Bu səbəbdən Y-ni də çıxdım. Doğru cavabım qaldı D variantı. Əlavə bir izah vermək istəyirəm ki, mentlə bağlı. Biz öyrəndik ki, ment şəkilçidir. Yəni sözlərə qoşularaq, əsasən də feillərə qoşularaq isim yaradır. For example, to agree razılaşmaq feilindən agreement razılıq ismi yaranır. Amma bəzi sözlər də vardır ki, o sözlərin tərkibində ment var, amma biz onları mürəkkəb deyil də, daha doğrusu düzəltmə deyil də, sadə söz götürürük. Çünki bu sözlərin tərkibində olan ment sözün köküdür, morfemdir. Moment, monument, element, cement, document, instrument, parliament. Yəni bu sözlərin tərkibində ment olsa da bunlar sadə isimlərdir. Davam edirik. Əlavə olaraq bunu deyim ki, İngilis dilində testləri rahatca işləmək üçün söz baza mükəmməl şəkildə olmalıdır. Bu səbəbdən də isimlərlə bağlı olan testlərdə xüsusilə mən hər sualın tərkibində olan sözlərin tərcümələrini qeyd etmişəm. Siz ekranı dayandırıb qeydlər apara bilərsiniz. Davam edirəm ikinci sualla. Yenidən bizdən mürəkkəb isimlər istəyir. A variantına baxıram. Leadership. Düzəltmə sözdür. Bu səbəbdən A-nı çıxıram. B variantına baxıram. Information. Şın şəkilçidir. Deməli bu söz düzəltmədir. B-ni də çıxdım. C variantına baxıram. Moonlight. Okay, bu mürəkkəb isimdir. Amma movement. Ment burada deməli şəkilçidir. Bu söz düzəltmə söz hesab olunur. Bu səbəbdən C-ni çıxdım. D variantına baxıram. Seaside. Airmail. Hər ikisi mürəkkəb isimdir. Doğru cavabım bu səbəbdən D variantı. Y variantına baxıram isə anniversary. Düzəltmə isimdir. Bu səbəbdən Y-ni də çıxdım. Doğru cavabım qaldı D variantı. İkinci sualın tərkibində olan sözlərin tərcümələri. Davam edirəm üçüncü sualla. Yenidən bizdən mürəkkəb isimləri istəyir. A variantına baxırıq. Daha doğrusu baxmazdan öncə bir qeyd eləyim. Biz ship-i şəkilçi olaraq öyrənmişik və isimlərə qoşularaq düzəltmə söz yaradır. Məsələn, friend, ship, dostluq. Amma ship-in biz bir də gəmi mənasını bilirik və bəzi sözlər vardır ki, çox deyil, 4 sözdə. Bu sözlərin tərkibində ship gəmi mənasını verdiyi üçün bunları biz mürəkkəb isim kimi götürürük. Düzəltmə isim deyil. Bu isimlər spaceship, warship, battleship, steamship. Bu 4 ismi biz gördükdə mürəkkəb isim götürürük. Çünki bunların tərkibində olan ship gəmi mənasını verir. Bu səbəbdən A variantına baxırıq. Spaceship, kosmik gəmi. Seaport, basketball. Hər üçü iki sözün birləşməsindən yaranan mürəkkəb isimdir. B variantına baxıram. Harvest sadə isimdir. Entrance həmçinin düzəltmə isimdir. Else şəkilçidir. C variantına baxıram. Year sadə isimdir. C-ni də çıxdım. D variantına baxıram. Furniture sadə isimdir. D-ni də çıxdım. Y variantına baxıram. Price sadə isimdir. Y-ni də çıxdım. Bu səbəbdən doğru cavabım yalnızca A qaldı 3-də. Həmçinin üçüncü sualın sözlərinin izahını da ekranda görün. Davam edirəm 4-cü sualla. Yenidən bizdən mürəkkəb isimləri istəyir. A variantına baxıram. Statesman, playground, sightseeing. Hər üçü mürəkkəb isimdir. Doğru cavabımız elə A-dır. B variantına baxan kimi görürəm. Diş sadə isimdir. Çıxdım. C variantına baxıram. Foreigner. Düzəltmə isimdir. Çünki
or ən çox isim düzəldən şəkilçilərdən biridir və insan mənalı isimlər düzəldir. C-ni də çıxdım. D variantına baxıram. People sadə isimdir. D-ni də çıxdım. E variantına baxıram. Cupboard, okey, bu mürəkkəb isimdir. Amma translation, ion şəkilçi. To translate, tərcümə etmək sözündən tərcümə yaranıb. Yəni, bu düzəltmə isimdir. Bu səbəbdən Y-ni də çıxdım. Doğru cavabım qaldı 4-də A variantı. 4-cü sualın tərkibində olan sözlərin tərcümələri də ekranda görsənir. Davam edirəm 5-ci sualla. Yenə də mürəkkəb isimlər cərgəsini istəyir. A variantına baxıram. Information şəkilçi. Deməli, bu söz düzəltmədir. A-nı çıxdım. B variantına baxıram. Scissors, qayçı. Sadə isimdir. B-ni də çıxdım. C variantına baxıram. Kingdom. Ən çox isim düzəldən şəkilçilərdən biri də domdur. Demək olar ki, imtahanlara, sınaqlara da, topluda da çoxunluqla dom işlədilir. Deməli, bu düzəltmə sözdür. C-ni də çıxdım. D variantına baxıram. Content, grass, hər ikisi sadə isimdir. D-ni də çıxdım. E variantına baxıram. Sewing machine, policeman, snowdrop. Hər üçü mürəkkəb isimdir. Bu səbəbdən doğru cavabım da E variantı. 5-ci sualın tərkibində olan sözlərin tərcümələri də ekranda görsənir. Davam edirəm 6-cı sualla. Choose the line of derivative nouns. Bizdən düzəltmə isimləri istəyir. A variantına baxan kimi görürəm leg. Sadə isimdir. Çıxdım. B variantına baxıram. Agreement, friendship, realism. Hər üçü düzəltmə isimdir. Çünki kök və şəkilçidən ibarətdir. Doğru cavabım elə B-dir. C variantına baxan kimi görürüm sand. Sadə isimdir. Çıxdım. D variantında chair. Sadə isimdir. Çıxdım. E variantında stop. Sadə isimdir. Çıxdım. Doğru cavabım yalnızca 6-da qaldı. B variantı. 6-cı sualın tərkibində olan sözlərin tərcümələri də yenidən ekranda görsənir. Davam edirik 7-ci sualla. Choose the nouns. İsimlər cərgəsini, yəni isimləri seç. Birinciyə baxırıq number, nömrə. Nə? Nömrə deməli isimdir. Never, heç vaxt zamanla bağlı olan sözdür. Bunu çıxdıq. Other, digər, əvəzli idi. Neither də çıxdıq. Bu da inkar əvəzli idi. Leader, lider kim? Deməli isimdir. Gardener, bağban kim? Bu da isimdir. 1, 5, 6 doğru cavab A variantı. 7-ci sualın tərkibində olan sözlərin tərcümələri. Davam edirəm 8-ci sualla. Choose the line of simple nouns. Sadə isimlər istəyir. A variantına baxıram. Development. Ment görürəm. Düzəltmə isimdir. A-nı çıxdım. B variantına baxıram. School, children. İki sözün birləşməsindən yaranıb mürəkkəb isimdir. Bu səbəbdən B-ni də çıxdım. C variantına baxıram. Tree, log, camp. Hər üçü sadə isimdir. Doğru cavabımız deməli C-dir. D variantına baxıram. Hardship. Düzəltmə isimdir. Çünki ship şəkilçidir. D-ni də çıxdım. E variantına baxıram. Singer. Or. Az öncə qeyd etdiyim kimi ən çox isim düzəldən şəkilçilərdən biridir və insan mənalı isimlər düzəldir. Düzəltmə isimdir. Bu səbəbdən Y-ni də çıxdım. Doğru cavabım qaldı yalnızca C variantı. 8-ci sualda olan sözlərin tərcümələri də burada. Davam edirəm 9-cu sualla. Sadə isimlər cərgəsini istəyir. A variantında symbol, tool, voice. Hər üçü sadədir. B variantına baxıram. Teacher. To teach feilindən, yəni öyrətmək feilindən teacher yaranıb, yəni düzəltmə isimdir. Bu səbəbdən B-ni də çıxdım. C variantına baxıram. School boy. İki sözün birləşməsindən yaranıb mürəkkəbdir. Çıxdım. D variantına baxıram. Yenə də iki sözün birləşməsindən yaranıb mürəkkəbdir. Çıxdım. E variantında teeth. Sadə isimdir. Bu səbəbdən çıxdım. Doğru cavabım 9-da qaldı. A variantı. 9-cu sualın tərkibində olan sözlərin tərcümələri. Davam edirəm 10-cu sualla. Mürəkkəb isimlər cərgəsini istəyir. A variantına baxıram. Bathroom. Okey, bu mürəkkəb isimdir. Amma child, hood görürəm. Deməli, şəkilçidirsə bu düzəltmə sözdür. A-nı çıxdım. B variantda baxıram. Suitcase.
Playground. Hər ikisi mürəkkəb isimdir. Deməli ilə doğru cavabımız B-dir. Çünki bizdən mürəkkəb isimlər istəyirdi. C variantına baxıram. Martyrdom görürəm. Şəkilçidir. Deməli bu söz düzəltmədir. C-ni çıxıram. D variantına baxıram. Government. Ment görürəm. Deməli bu söz düzəltmə sözdür. To govern. İdarə etmək sözündən government, hökumət yaranıb. D-ni də çıxdıq. Y variantında isə heroism, izm şəkilçidir. Deməli bu söz də düzəltmədir. Bu səbəbdən Y-ni də çıxdım. 10-cu sualda doğru cavabımız qaldı B variantı. Həmçinin 10-cu sualda olan sözlərin tərcümələri. Davam edirəm 11-ci sualla. Mürəkkəb isimlər cərgəsini istəyir. A variantına baxıram. Handwriting. Gentleman. Hər ikisi mürəkkəb sözdür. B variantına baxıram. Cruelty. Düzəltmə sözdür. Bu səbəbdən B-ni çıxıram. C variantına baxıram. Performance. Ens şəkilçidir. Düzəltmə sözdür bu. C-ni bu səbəbdən çıxdım. D variantına baxıram. Sewing machine. Okay, bu mürəkkəb isimdir. Amma celebration şəkilçidir. Deməli bu söz düzəltmədir. D-ni də çıxdım. Y variantına baxıram. Snowdrop, okay. Bu mürəkkəb isimdir. Amma tradition isə sadə isimdir. Bu səbəbdən Y-ni də çıxdım. Doğru cavab qaldı A variantı. 11-ci sualda deməli sözlərin tərcümələri ekranda görsənir. Davam edirəm 12-ci sualla. Choose nouns. İsimləri seç. Deməli, bir də bigger, daha böyük sifətdir. Çıxdım. 2. Singer, müğənni, isimdir. Larger, daha geniş sifətdir. Çıxdım. 4-ə leader, lider, isimdir. Bu səbəbdən doğru cavabımız 2-4 A variantı. Okay, 12-ci sualın sözlərinin tərcümələri. Davam edirəm 13-cü sualla. Yenidən isimləri seçməyimizi istəyir. Bir də interesting, maraqlı sifətdir. Çıxdım. Building, bina, isimdir. During, ərzində, zaman mənalı sözdür. Bunda çıxdım. Drawing, bu da isimdir. Doğru cavabımız 2-4 C variantı. Okay, 13-cü sualın sözlərinin tərcümələri. Davam edirəm 14. Yenidən isimləri seçməyimizi istəyir. Deməli, bir də friendly, mehriban sifətdir. Çıxdım. 2. Fluent, axıcı. Bu da sifətdir. Çıxdım. Doğru cavabımız religion and luxury. Onlar çünki isimdir. Davam edirəm 15-ci sualla. Choose the line of nouns. İsimlər cərgəsini seç. Yəni biz bu variantlarda sadəcə isimlər olan cərgəni götürməliyik. Hansısa variantda sifət, feil varsa və yaxud da ki, digər nitq hissələr varsa, o variantları çıxdaş edəcək. A variantına baxan kimi görürəm useful, faydalı. Necə? Faydalı sifətdir, çıxdım. B variantında personal, şəxsi, çıxdım. C variantında shyness, freedom, brotherhood. Hər üçü isim düzəldən şəkilçidir. Deməli, bunlar isimdir. Doğru cavab kimi C-ni götürə bilərik. D variantında passive, passiv necə? Deməli, bu da sifətdir. D-ni də çıxdım. Y variantına baxıram. Amusing, əyləncəli necə? Deməli, bu da sifətdir. Y-ni də çıxdım. Doğru cavabımız 15-də C variantı. Davam edirik 16-cı sualla. Yenidən isimləri seçməyimizi istəyir. A variantında famous, məşhur. Necə? Sifətdir, çıxdım. B variantında difficult, çətin. Necə? Sifətdir, çıxdım. C variantında lovely, sevimli. Necə? Sifətdir, çıxdım. D variantına baxıram. Harmful, zərərli, ziyanlı sifət. Bunda çıxdım. Y variantında neighborhood, kingdom, darkness. Hər üçü isim düzəldən şəkilçi qəbul edib. Və bilirik ki, bunlar isimdir. Deməli, doğru cavabımız Y götürürük. 16-cı sualın sözləri. Davam edirəm 17-ci sualla. Yenidən bizdən isimlər cərgəsini istəyir. A variantında sweet, şirin. Necə? Sifətdir. B variantında hot, isti. Necə? Sifətdir. Speak, danışmaq, feildir. B-də çıxdım. D variantında big, böyük. Necə? Heavy, ağır. Necə? Bunlar sifətdir. D-nə də çıxdım. Y variantında clean, təmiz. Necə? Y-nə də çıxdım. C variantında silver, gümüş. Wall, divar, bench, skamya. Hər üçü isimdir.
Bu səbəbdən doğru cavabımız elə C-dir. 17-ci sualın sözləri. Davam edirəm 18-ci sualla. Yenidən isimlər cərgəsini istəyir bizdən. A variantında beautiful, gözəl, necə? Sifətdir, çıxdım. B variantında long, uzun, necə? Bu da sifətdir, çıxdım. C variantında basket, səbət, lesson, dərs, chalk, təbaşir. Üçü də isimdir. Deməli, doğru cavabım elə C-dir. D variantında funny, əyləncəli, D-də çıxdım. Y variantında useful, faydalı, necə? Bu da sifətdir, çıxdım. Doğru cavab C oldu. 18-ci sualın sözlərin tərcümələri də ekranda görsənir. Davam eləyirəm 19-cu sualla. Yenidən bizdən isimlər cütlüyünü seçməyimizi istəyir. A variantında thankful, minnətdar, necə? Sifətdir. B variantında story, hekayə, environment, ətraf mühit. Deməli elə B-dir doğru cavabımız. C variantında dangerous, təhlükəli, necə? Sifətdir, çıxdım. D variantında sleepless, yuxusuz, necə? Bu da sifətdir, çıxdım. Y variantında lonely, tənha, yalnız, necə? Bu da sifətdir. Yenidə çıxdım, doğru cavab kimi qaldı B variantı. 19-cu sualda olan sözlərin tərcümələri. Davam edirəm 20-ci sualla. Mürəkkəb isimlər cərgəsini istəyir bizdən. A variantına baxan kimi görürəm kingdom. Şəkilçidir, deməli bu söz düzəltmədir. A-nı çıxdım, B variantına baxıram. Taste, sadə isimdir. Bu səbəbdən B-ni də çıxdım. C variantına baxıram. Dictation, şın şəkilçidir. Deməli bu söz də düzəltmə sözdür. C-ni də çıxdım. D variantına baxıram. Child, hood şəkilçidir. Deməli bu söz də düzəltmədir. Bu səbəbdən D-ni də çıxıram. Y variantında rain, drop, table, spoon. Hər ikisi mürəkkəb isimdir. Çünki iki sözün birləşməsindən yaranıb. Doğru cavabımız elə Y-dir. 20-ci sualın tərkibində olan sözlərin tərcümələri ekranda görsənir. -21-ci sualla davam edirik. Yenidən mürəkkəb isimlər cütlüyünü istəyir. A variantına baxırıq. Habit, sadə isimdir. Çıxdıq. B variantına baxırıq. Playground, football. Hər ikisi iki sözün birləşməsindən yaranan mürəkkəb isimdir. C variantında store, sadə isimdir. D variantında attention şəkilçidir. Yəni bu düzəltmə isimdir. Bu səbəbdən D-ni çıxdım. Y variantına baxırıq. Happiness. Nes şəkilçidir, isim düzəldən şəkilçi. Bu söz düzəltmə söz olduğu üçün Y variantında çıxırıq. Doğru cavabımız qaldı B variantı. 21-ci sualda olan sözlərin tərcüməsi. Davam edirəm 22-ci sualla. Yenidən mürəkkəb isimlər cütlüyünü istəyir. A variantına baxıram. Development. Şəkilçidir, ment. Düzəltmə sözdür bu. A-nı çıxdım. B variantına baxıram. Childhood. Hood görürəm. Şəkilçidir. Deməli bu söz də düzəltmədir. B-ni də çıxıram. C variantına baxıram. Building. ING. İsim düzəldən şəkilçilərdən biridir. Düzəltmə isimdir. C-ni də çıxdım. D variantına baxıram. Handle. Sadə isimdir. Çıxdım. Y variantına baxıram. Waterfall. Stepfather. Hər ikisi mürəkkəb isimdir. Deməli doğru cavabımız elə Y variantıdır. 22-ci sualın tərkibində olan sözlər. Davam edirəm 23-cü sualla. Deməli, choose the pair of noun forming suffixes. İsim düzəldən şəkilçilər cütlüyünü istəyir və baxan kimi dərhal sheephood ən məşhur isim düzəldən şəkilçilərdəndir. 23-də doğru cavab A-dır. 24-də baxıram. Choose the compound nouns. Mürəkkəb isimləri seçməyimizi istəyir. Dom görürəm, şəkilçidir. Deməli bu söz düzəltmədir. Ion şəkilçidir. Deməli bu söz də düzəltmədir. Postman mürəkkəb isim. Seaport mürəkkəb isim. Countryside. Bu da mürəkkəb isimdir. Çünki hər biri iki sözün birləşməsindən yaranan mürəkkəb isimlərdir. Deməli doğru cavabımız 3-4 D variantı. 24-cü sualın tərkibində olan sözlər. Davam edirəm 25-ci sualla. İsimlər cərgəsini istəyir. A variantına baxıram. Girl, boy, toy. Qız, oğlan, oyuncaq. Hər üçü isimdir. Doğru cavabım elə A variantı. B-yə baxıram. Old, qoca, köhnə, sifətdir. Çıxdım. C variantı. Funny, əyləncəli, gülməli. Bu da sifətdir. Çıxdım. D variantında clean, təmiz. Bunu da çıxdım. Y variantına baxıram. Late, gec.
Bunda çıxdım. Late həm zərf kimi işlənə bilər, həm də sifət kimi işlənə bilər. Bu səbəbdən yenə də götürə bilmərik. Doğru cavabımız oldu A variantı 25-də və 25-ci sualda olan sözlərin tərcümələri. Davam edirik 26-cı sualla. Bizdən mürəkkəb isimləri seçməyimizi istəyir. Birinci sözdə sea, shore. Daha doğrusu mürəkkəb isimdir, çünki iki sözün birləşməsindən yaranıb. İkinci middle sadə isimdir, çıxdım. German sadə isimdir. Statesman mürəkkəb isimdir, götürürəm. Statement şəkilçidir, bu düzəltmə isimdir, bunu götürmürəm. Doğru cavabımız oldu 1-4-Y variantı. Və əlavə olaraq bir qeyd edeyim ki, biz öyrənmişik ki, sözlərin tərkibində mən və women varsa, belə deyək, o sözləri biz mürəkkəb isim kimi götürürük. Sadəcə bəzi sözlər vardır ki, o sözlərin tərkibində olan mən sözün köküdür, yəni morfemdir. Və biz o isimlərə sadə isim kimi götürürük. Bu qəbilədən olan isimlər Norman, Roman, German, human. Yəni bu sözlərin tərkibində olan mən sözün köküdür və sadə isimdir. Mürəkkəb isim kimi götürə bilmərik. Və 26-cı sualda olan sözlərin tərcümələri. Davam edirəm 27-ci sualla. İsimlər cərgəsini istəyir. A variantına baxıram. Ancient, qədim, necə? Sifət çıxdım. B-yə baxıram. Air, moment, chair. Hər üçü isimdir. C variantına baxıram. Comic, gülməli, sifətdir. Çıxıram. D variantına expensive, bahalı, necə? Sifətdir. Çıxdım. Y variantında brave, cəsur, necə? Yenə də çıxdım. Doğru cavabım qaldı yalnızca 27-də B variantı və 27-ci sualın tərkibində olan sözlərin tərcümələri ekranda. Davam edirəm 28-ci sualla. Yenidən isimlər cərgəsini seçməyimizi istəyir. A variantında long, uzun, necə? Sifətdir, çıxdım. B variantında camera, gift, fire. Hər üçü isimdir. C variantında foggy, dumanlı, necə? Sifətdir, çıxdım. D variantında delicious, dadlı, necə? Çıxdım. Y variantında clever, ağıllı, necə? Bu da sifətdir, çıxdım. Doğru cavab qaldı yalnızca B variantı və 28-ci sualın tərkibində olan sözlərin tərcümələri. Burada od, bu səhvi düzəldim. Od, alov. Okey, davam edək 29-cu sualla. İsimlər cərgəsini istəyir. A variantına baxıram. Wealthy, varlı, dövlətli, necə? Sifət getdi. B variantında globe, habit, nature. Hər üçü isimdir. Elə doğru cavab B-dir. C variantında scared, qorxmuş, necə? Çıxdım. D variantında amazing, heyrətamiz, necə? Sifətdir, çıxdım. Y variantı historical, tarixi, necə? Bu da sifətdir, çıxdım. Doğru cavabımız B variantı və 29-cu sualda olan sözlərin tərcümələri. Davam edirəm 30-cu sualla. Mürəkkəb isimləri istəyir. A variantına baxan kimi görürəm hood, dom, hər ikisi şəkilçidir. Yəni bu sözlər düzəltmə sözlərdir. Childhood, kingdom. A-nı çıxdım. B variantında servant, goat. Hər ikisi sadə sözdür, çıxdım. C variantında bulwark. Sadə sözdür, bunda çıxdım. D variantında school, girl, white, board. Hər ikisi iki sözün birləşməsindən yaranıb, yəni mürəkkəb isimdir. Doğru cavabımız da D-dir, çünki bizdən mürəkkəb isimləri istəyirdi. Y variantına isə baxırıq. Happiness şəkilçidir, yəni bu söz düzəltmə sözdür. Bu səbəbdən Y variantında çıxırıq. Doğru cavabımız qaldı D variantı. 30-cu sualda olan sözlərin tərcümələri. Davam edirəm 31-ci sualla. İsimləri seçməyimizi istəyir. A variantında baxıram. Smart, ağıllı, necə? Sifətdir, çıxdı. Simple, sadə, necə? Çıxdı. Matter, məsələ, nə? İsimdir. Tired, yorğun, necə? Bu da sifətdir. Worker, işçi. Kim? Bu da isimdir. 3-5 doğru cavabımız B variantı olacaq. Yenə də tərcümələrini ekranda göstərim.
Davam edirəm 32-ci sualla. Bizdən isimlər düzəldən şəkilçilər cütlüyünü istəyir və baxan kimi ən çox isimlər düzəldən şəkilçilərdən elə ment və dom. Doğru cavabımız C variantı. 33-cü suala baxırıq. Choose the line of simple nouns. Sadə isimlər cərgəsini istəyir. A variantına baxırıq. Boredom. Dom şəkilçidir. Deməli, bu söz düzəltmədir. Çıxdım. B variantına baxıram. Friendship şəkilçidir. Deməli, bu söz düzəltmədir. Çıxdım. C variantına baxıram. Unemployment. Ment var. Düzəltmə sözdür bu. C-ni də çıxdım. D variantına baxıram. Distinction şəkilçidir. Yəni, bu söz də düzəltmədir. Çıxdım. Y variantına baxıram. Mask, island, treasure. Hər üçü sadə isimdir. Və 33-cü sualın sözlərin tərcümələri. Davam edirəm 34-cü sualla. Mürəkkəb isimlər cərgəsini istəyir. Firework. Full sadə isimdir. Destination şəkilçidir. Düzəltmə isimdir. Housekeeper. Bu da mürəkkəbdir. Unemployment var. Şəkilçidir. Deməli, bu düzəltmədir. Counterpart. İki sözün birləşməsindən yaranıb. Bu da mürəkkəbdir. Deməli, doğru cavabımız 1, 4, 6, C variantı və 34-cü sualın sözlərin tərcümələri. Davam edirəm 35-ci sualına. Yenidən bizdən mürəkkəb isimləri seçməyimizi istəyir. Framework. Mürəkkəb isimdir. Vision. Götürmürük. Nickname. Mürəkkəb isimdir. Population. Düzəltmə isimdir. Governor. Düzəltmə isimdir. Sweatshirt. Mürəkkəb isimdir. Deməli, doğru cavabımız oldu 1, 3, 6, C variantı. Və həmçinin sözlərin tərcüməsi də göstərim. Davam edirəm 36-cı sualla. Derivative nouns, yəni düzəltmə isimləri istəyir. Creation, to create sözündən creation yaranıb, yəni düzəltmə isimdir. İon şəkilçidir. Deməli, biri götürə bilərik, çünki bizdə nə istəyir? Derivative nouns. Expense sözün köküdür, yəni sadədir, çıxdıq. Humidity. Y, yəni Y hərfi də isim düzəldən şəkilçilərdən biridir. Deməli, 3-ü də götürürük. Age, sadə isimdir, çıxdıq. Amusement şəkilçidir, yəni düzəltmə söz yaradır. 5-i də götürürük. Downside mürəkkəb isim olduğu üçün götürmürük. Doğru cavabımız oldu 1, 3, 5, D variantı və 36-cı sualda olan sözlərin tərcümələri. Burada bir qeyd etmişəm ki, expense xərc mənasını verir, yəni sərf olunan xərc, həmçinin baha isimdir. Amma expensive isə bahalı sifət mənasındadır. Davam edirəm 37-yə. Derivative nouns yenidən düzəltmə isimləri istəyir. Agreement, ment şəkilçidir, yəni düzəltmədir. Okay, biz bunu götürürük. Effort, sadə isimdir. Generosity, yenidən Y şəkilçi, yəni düzəltmədir, götürürük. Motherland, iki sözün birləşməsindən yaranıb, mürəkkəbdir, götürmürük. Imagination, şəkilçidir, yəni düzəltmə isimdir. Spaceship, hansı isimlər idi ki, o sözlərin tərkibində ship gördükdə biz onları mürəkkəb götürürdük. Spaceship, battleship, warship, steamship və bu sözdə həmin qəbilədən olan sözlərdəndir ki, biz bu sözü mürəkkəb isim kimi götürürük. Düzəltmə isim kimi yox. Deməli, altında çıxdıq. Doğru cavabımız qaldı 1, 3, 5, G variantı və 37-ci sualda olan sözlərin tərcümələri. Davam edirəm 38-ci sualla. Sadə isimlər cərgəsini istəyir. A variantı baxıram. Healing, ayıncı isim düzəldən şəkilçilərdəndir. Düzəltmədir, çıxdım. Community, Y isim düzəldən şəkilçilərdəndir, çıxdım. C variantı baxıram. Blossom, funeral, hurricane. Hər üçü sadə isimdir. D variantına baxıram. Masterpiece, mürəkkəb isimdir, çıxdım. Daha sonra accompaniment, düzəltmə isimdir, çünki ment şəkilçidir. Çıxdım, doğru cavabım qaldı 38-də C variantı və 38-də olan sözlərin tərcümələri. Davam edirəm 39-cu sualla. Sadə isimlər cərgəsini istəyir. A variantına baxıram. Packaging, ayıncı, yəni şəkilçidir, bu düzəltmə sözdür.
B variantına baxıram. Emergency, why şəkilçidir. Yəni düzəltmə sözdür. Çıxdım. Attitude, fortune, hurricane, qasırğa. Ki bu sözlər isə sadə isimlərdir. D variantına baxıram. Selection şəkilçidir. Yəni bu söz düzəltmədir. Okay, multitask. Yəni mürəkkəb isimdir. Bu səbəbdən yeni də çıxdım. Doğru cavabım qaldı C variantı 39-da. Həmçinin sözlərinin tərcüməsi də ekranda görsənir. Davam edirik 40-cı sualla. Sadə isimləri istəyir. A variantına baxıram. Emergency. A variantına çıxdım. B variantına baxıram. Conclusion. İon şəkilçidir. Deməli düzəltmə sözdür. Lightning. Okay, C variantında lightning sözünə görə çıxdıq. Çünki ing var, yəni şəkilçidir. Düzəltmə sözdür. D variantında bureau, podium, harbor hər üçü sadə isimdir. Bu səbəbdən D variantını götürürük. Y variantında surrounding düzəltmə sözdür. Yeni də çıxdıq. Doğru cavabımız 40-da oldu. D variantı. Həmçinin 40-cı sualda olan sözlərin tərcümələri. Bu videoda 1-dən 40-a qədər olan testlərin izahını verdim. Digəri isə digər növbəti videoda izahını verəcəm.